Sabunçu rayonu Zabrat qəsəbəsində obyekt yanır. Qafqaz Media xəbər verir ki, Zabratın mərkəzi küçəsində 2 mərtəbəli tikilinin 1-ci mərtəbəsində sex kimi fəaliyyət göstərən obyektdə açıq alovla müşahidə edilən yanğın başlayıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, 112 qaynar telefon xəttinə Bakı şəhərinin Sabunçu rayonu, Zabrat qəsəbəsi ərazisində avtomobil təmiri sexində yanğın baş verməsi barədə məlumat daxil olub və dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir.